Var. Hospital aparıb səni müalicə edəcəklər, sən yaxşı olasan. Səni biz burada qoyub getməyə ürəyimiz yatmır. Yaxşı, narahat olma. Bizim sizlərlə, mülkü cəmatla işimiz yoxdur. Biz səni heç eləməyəcəyik, səni aparacaq, müalicə edəcək. Başqa? Uşağınız var, mən oxurum. Bəsələm, gəl. Götürün. Ha, bir dəqiqə. Narahat olma. Gedirik, biz inşallah sən müalicə alasan, düzələsən, sağalasan, sənə Azərbaycan Respublikası, Azərbaycan dövləti sənə baxacaq. Aydındır. Yaxşı mı? Narahat ol. Kəssinlər mənim millətim. Allah kəssin, düz deyirsən. Bəs sənə, biz sənə yaxşı baxacaq, səni müalicə edəcək, sağalacaq. Adın nədir sənin? Roza. Roza, familiyan nədir? Uğuryan. Uğuryan? Uğuryan. Uğuryan. Ata adın nədir, nənə? Uğuryan Roza. Uğuryan Roza. Uğuryan Gördal. Ha, yaxşı. Ata adın nədir? Ates. Polçisra. Nəyəl. Ha, yaxşı. Götürün, şala. Mən təkəm, qardaşlar. Bildim, sən təksən burada. Narahat olma. Narahat olma. Döşəyə qarşı götürün. Aparın. Döşəyə qarşı. Döşəyə də götürün. Olma, yaxşı mı? İncitməyin. Yaxşı mı? Götürün. Куда туда? Давай. Там тоже помощь нужна там. Давай, помоги. Здесь помоги ты. Давай, лица, да? Да, шесть уж мэра, умларом, больница. Оп, возьми. Necесха? Яхша? Нече яшенз вар? Adınız nədir? Mənim adım. Aha. Deyin adım. Yox, bir də tək gəldin. Gözəl. Gözəl? Gözəl. Neçə yaşınız var? 90. 90 yaşınız var? Necə baxırlar burada sizə? Necə baxırlar burada sizə? Sizə qulluq edirlər burada? Başa düşmədim. Sizə necə baxırlar burada? Niyə? Bir şikayətiniz yoxdur? Yemək yemisiniz? Hə. Yemisiniz mi? Ayrı bir şey ehtiyac var? Yox. Necəsən? Özü necə sevirsən? Bura bax, A güzəl, güzəl. Güzəl xanım. Güzəl. Necəsiniz? Güzəl, rəhmət olsun. Aha. Bax, soxdur. Yaxşıdır. Yaxşı nə lazımdır? Eyniklər. Ağrı sakitləşib belə, özü tükürürüm. Ağrıqət orada kes bulur, burada duyan olur. Ağrınız var mı? Ağrınız var. Adım? Ağrım var, ağrım. Ağrı yerim var. Yok. Her şey yaxşı değil mi? Ağrım yoktu. He. Yemek yemsen? Yemek yemsiz? Benim ağrım yok. Yok, yemek yemsiz, yemek. Şöyle. Ha. Az az yedim. Ha, yemsiz de? Sen yedin, besti. Aha. Bir de akşam üstü biraz yiyeceğim. Yok, günlükte de vereceğim. Günlükte de vereceğim. Yiyeceksiniz. Ne lazım ses davamıza deyin. Hamısını yiyecekler sizin için. Yaşı. Razıyam sizden. Çok iyi. Ağrım olsa ağrı kesici vuracaklar. Ne lazım da yiyecekler size. Güzel hanım. Allah bizim milletin üstüne olur kesin.